Digər mövzuya qayıdaq, çünki Moskvada görüşün keçirilməsi kifayət qədər əhəmiyyətli bir xəbərdir. Yəqin ki, bu görüş çərçivəsində bir sıra ciddi məsələlər də ən azından pərdə arxasında müzakirədə olacaq və Ceyhun Bayramov, Sergey Lavrov hazırda Azərbaycan-Ermənistan münasibətlərini böyük ehtimalla müzakirəyə çıxarıblar. Ermənistan və siz Rusiya münasibətlərinin bu qədər gərgin olmasından danışdınız və dediniz ki, Ermənistanın daxilində hazırda çox ciddi anti-Rusiya əhval-ruhiyyəsi hökm sürür. Belə bir hakimiyyət halda, Rusiyada Azərbaycana qarşı mövqeyində müəyyən korrektələr edəcək mi bundan sonra? Və Sergey Lavrovla Ceyhun Bayramovun görüşündə də bu məsələlərə dair hər hansı bir nüanslar qeyd oluna bilər mi? Yəni bundan sonraki mərhələdə Cənubi Qafqazdakı təsir gücü sanki Azərbaycan vasitəsilə Rusiyanın ola bilər, nəinki Ermənistan. Çünki Ermənistan qərbə doğru meyillərini baxır. Sənərə xanım, bugün Rusiyanın Cənubi Qafqazda Azərbaycan vasitəsilə, Azərbaycanın iştirakı ilə edə biləcəyi iki məsələ var. Təxminən belə qruplaşdıra bilərik. Bunun birincisi, bugün heç bir görə biləcəyi iş olmayan Rusiya sülh məramlarının Azərbaycanı vaxtından əvvəl tərk eləməsi ilə bağlı danışıqlar aparıla bilər ki, çox güman ki, bu məsələlərə də toxunacaq. Ən azından onların yeni-yeni postlarının biz bağlanmasının xəbərini eşidə bilərik bu görüşdən sonra yaxın günlərdə mi, ilin sonra. Bəli, yəni postları bağlanacaq. Bəli, yəni tamamilə Azərbaycanı tərk etməsə də onlar hansısa bir belə deyək də o komandanlığın yerləşdiyi əraziyə qədər geriyə çəkilə bilər, sayı məhdudlaşdırıla bilər, ağır texnikası Azərbaycanı tərk edə bilər. Çünki bunun qarşılığında Azərbaycana nə istəyəcək? Təbii ki, Rusiya? Bunun qarşılığında Azərbaycandan bir neçə istiqamətdə Rusiyanın istəyi ola bilər və bu istəklərdən biri Azərbaycanın Ermənistana təzyiqi məsələsi ola bilər ki, yenə deyirəm, siz də şahidisiniz ki, artıq Ermənistanın məhz israrlı davranışı nəticəsində Moskva platforması iflasa uğrayıb. Ermənistan Moskvada, Moskvanın vasitəsilə görüşlərdən uzun müddətdir ki, imtina edir ki, bu danışıqlar baş tutmur və bu danışıqların bərpa olunması ilə bağlı qeyd elədiyimiz məsələlərdə Azərbaycanla Rusiya bazarlığı etmək istəyir ki, ya tamamilə çıxarılması və ya sayının azaldılması, postların sayının azaldılması da o cümlədən. Azərbaycan Ermənistanla biraz da təhdid dilini artıraraq, xüsusilə də 8 anklav kəndlərin işğaldan azad olunması istiqamətində, o cümlədən 10 noyabr atəşkəs bəyanatında öz əksini tapan Zəngəzur dəhlizinin açılması ilə bağlı. Kim nəzarəti həyata keçirəcək? Biz Azərbaycan üçün bu günləri o dəhlizə kimin nəzarət etməsindən önəmli olan dəhlizin açılması məsələsidir. Amma Azərbaycan bu prosesin açılmasını sürətləndirmək istəyərsə, istər-istəməz bu gündə qüvvədə olan və hələ də Ermənistanda təsir imkanlarını itirməyən Rusiyanın dəhlizə nəzarət etmək şansı çoxalır.